بسم الله الرحمن الرحيم وبه تعالى نستعين وصلى الله على سيدنا محمد وآله الطيبين الطاهرين. Allah'a həmd olsun ki, belə bir gün bizə nəsib oldu və Əhl-i Beytə layiq olmasaq, Əhl-i Beytin qapısında xidmət eləməyə ləyaqətimiz olmasa da belə, Allah Taala bu tövfiqi bizə lütf eləyib, mərhəmət eləyib, nəsib elədi. Və mən öz tərəfimdən Zuhur TV-nin bütün zəhmət çəkənlərinə təqdir və təşəkkür edirəm ki, bu ağır, məsuliyyətli bir vəzifəni öz üzərlərinə götürüb və Allah dərgahında dəryadan bir qətrə də olsa belə öz xidmətlərin, taqətlərinin daxilində, öz qüdrətlərinin daxilində öz vəzifələrin icra edirlər. Bu gün də inşallah bir şeir sizin xidmətinizə təqdim edirik. Assalamu aleykə ya Əbə Abdillah və aləl ərvah illəti həllət bifina عليك مني سلام الله أبدا ولا جعله الله آخر العهد مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين شاكرا حضرة دارا حسین نوکریم شاکرم حضرت دادار حسین نوکریم عاشقم احمد مختارم حسین نوکریم من ولایت باغنم بلبل دیوانه‌ام من ولایت باغنم بلبل دیوانه‌ام گتمرم آیر چمنزارم حسین نوکریم هر کسا بر جور جامه یرشر آلمده هر کسا بر جور جامه یرشر آلمده من اما یرشر غاره حسین نوکریم کت گناهیم دن الهی کت گناهیم دن الهی حسین خاطرنم من یاندرما گنم ناره حسین نوکریم بیر یا Sam inşa Allah
Qalmaram həşrdə avaram Hüseyn nökəriyəm Bir təbibim var onun əlləri möcüz yaradar Demərəm dərdimi əhyara Hüseyn nökəriyəm Bir nəfər görsəm alıbdır əlinə qara ələm Ağlaram qolsuz ələm dara Hüseyn nökəriyəm Ya Əbəlfəz Ya Əbəlfəz dəxilə Sən məni məyus eləmə Çarəsiz dərdimə qıl çarə Hüseyn nökəriyəm İzn alıb şahidən Əbbas dilavər yeridin İzn alıb şahidən Əbbas dilavər yeridin Dedi ol düşməni qəddarə Hüseyn nökəriyəm Olun amadəm Olun amadə bilün Şir jiyan Abbasəm Gəlmişəm Ərsəy peykarəm Hüseyn nökəriyəm İftixar eyləyərəm Gər mənə nökər desəşəm İftixar eyləyərəm Gər mənə nökər desəşəm Aşıqəm rəhbər əhrarəm Hüseyn nökəriyəm Sağ sonu yayam oldu qələm Sağ solum oldu qələm Bari qoyun su aparım Əldə su cami tutanlara Hüseyn nökəriyəm Qollarım yoxdur bədəndə Görürsüz çarəsizəm Qollarım yoxdur bədəndə Qollarım yoxdur bədəndə Görürsüz çarəsizəm Vurməyün, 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 vurməyün gəldi mən çox yaram Hüseyn nökəriyəm Mirbəşirəyəm, qara köynək giyərəm Subh məsəm Tökərəm Göz yaşı rüxsarəm Hüseyn nökəriyəm Yazarəm Yazarəm əsğərin adın qoyaram Yəmən Çalaram Laylay o dildaram Hüseyn nökəriyəm Yazarayam Yazarayam əsxərin adın qoyaram
Salara.